Bismillahirrahmanirrahim. Salam, hörmətli müsəlman qardaş və bacılarımız. Bugünkü mövzumuz Layali Beys mövzusudur. Layali Beys deyiləndə Rəcəb, Şaban və Ramazan ayının 13, 14 və 15-ci gecələri nəzərdə tutulur. Bu üç gecə var ki, bir çox insan fərqinə varmadan bu gecələri boş keçirirlər. Halbuki bu gecələrdə edilən ibadətin savabı qat-qat çoxdur. Bu gecələrdə ay bütöv və işıqlı olur. Elə ona görə də bu günləri Layali Beys adlandırırlar. Yəni ki, aydın gecələr mənası odur. Bu gecələrdə dua və ibadətlər çox fəzilətlidir. Allahın qapısı bu gecələrdə açıqdır. Sadəcə qapını döymək lazımdır. İmam Sadiq aleyhissalam buyurub, Allah bu ümmətə üç dəyərli ay əta etmişdir ki, bunu əvvəlki ümmətlərə əta etməmişdir. Bu aylar Rəcəb, Şaban və Ramazan aylarıdır. Allah bu ümmətə üç gecə əta etmişdir ki, bunu əvvəlki ümmətlərə əta etməmişdir. Bu gecələr ayın 13-cü, 14-cü və 15-ci gecələridir. Allah bu ümmətə üç surə əta etmişdir ki, bunu əvvəlki ümmətlərə əta etməmişdir. Bu surələr Yasin surəsidir, Mülk surəsidir və Təvhid surələridir. Bu səbəbdən hər kim bu üç fəziləti bir yerə cəm etsə, bu ümmətə verilən ən yaxşı ətaları bir yerə cəm etmişdir. Bu zaman İmam Aleyhisselamdan soruşdular, bunlar bir yerə necə cəm edilir? İmam Sadiq Aleyhisselam buyurdu, bu üç ayın Layali Beysində bu qaydada namaz qıl. 13-cü gecədə 2 rükət namaz qıl və hər rükətdə həmddən sonra 3 surəni, yəni Yasin, Mülk və Təvhid surələrini oxu. 14-cü gecədə 4 rükət namaz qıl. Yəni 2 rükət, 2 rükət qıl. Və hər rükətdə həmddən sonra bu 3 surəni oxu. 15-ci gecədə 6 rükət namaz qıl. 2 rükət, 2 rükət əlbəttə ki qılınır və hər rükətdə həmddən sonra bu 3 surə oxunur. İmam Sadiq Aleyhisselam bu namazların savabı barədə buyurdu. Kim bunu etsə, bu 3 ayın savabını əldə edər və Allah onu bütün günahlarını şirkdən başqa bağışlayar. Şaban ayının 13, 14 və 15-ci günləri oruç tutmaq da müstəhəb əməllərdən biridir. Əgər bu məlumat sizin üçün faydalı oldusa, videonu paylaş ki, başqaları da bu gecəni qaçırmasın, savab əldə etmiş olsunlar. Vaxt ayırıb dinlədiyinizə görə, izlədiyinizə görə, bəyəndiyinizə görə hər birinizə təşəkkür edirəm. Allah orucunuzu, qıldığınız namazları və etdiyiniz duaları qəbul eyləsin inşallah. Əssalamu aleykum və rəhmətullah.